abunə ol. Bakıda avtomobil qaçıran şəxsin daha 3 maşından oğurluq etdiyi məlum olub. UXAS xəbər verir ki, oktyabrın 31-i gecə saatlarında 1988-ci il təvəllüdlü Orxan İsmayılova məxsus Mercedes markalı avtomobil Moskva prospekti 46 ünvanından oğurlanıb. Həmin maşın əməliyyatçılar tərəfindən səhər saat 9 radələrində Əli Mustafayev küçəsində tapılıb. İstintaq zamanı məlum olub ki, maşını Sumqayıt şəhər sakini 1997-ci il təvəllüdlü Elçin Vahidoğlu Qədirov qaçırıb. Həmin şəxs saxlanılıb. Qədirov ifadəsi zamanı daha bir neçə avtomobildən oğurluq etdiyini etiraf edib. Belə ki, Qədirov bir gecə paytaxtın Vəzirov küçəsində maşınların pəncərəsini sındıraraq Range Rover-in video qeydiyyatçısını həmin küçədə Kia-dan 700 manat, Ford-dan isə 90 manat oğurlayıb. Faktla bağlı cinayət işi açılıb. İstintaq davam etdirilir.